Biz özümüz özümüzü kiməsə biabır eləyirik. Papaq Lounge restoranında 20 yanvar hüzün günü niyə tarixi və milli dəyərlərə hörmət olunmur? Bu kimi halların tariximizə biganəliyi ifşa olunub düzəlməlidir. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə, həmin gecə Azərbaycan xalqı tarix yazırdı. Həmin gecə xalq öz müqəddəratını özü həll edirdi. Əliyalın insanlar azğınlaşmış Sovet ordusunun tanklarının, silahlarının qarşısına çıxmışdı. Həmin gecə analar övladlarını, körpələr atalarını, gənc qadınlar həyat yoldaşlarını itirdi. Bu xalq müstəqilliyi şənliklə yox, qanı ilə qazandı. Bu dövlət məclislərlə yox, şəhidlərin cənazələri üzərində qurulub. 20 yanvar Azərbaycan xalqının yaddaşına qanla yazılmış, heç vaxt silinməyəcək bir tarixdir. Bu gün hüzün günüdür, bu gün sükut günüdür, bu gün hörmət günüdür. Amma görünən odur ki, bunu hələ də anlamayanlar var. Xalq olaraq Papaq Lounge adlı məkanda vur çartlasın, çal oynasın başlıqlı xəbər paylaşmışdıq. Xəbərdə yer alan video görüntülər 19 yanvardan 20 yanvara keçən gecə saat 03:47-də məhz Papaq Lounge-da olan müştərilərdən birinin TikTok platformasında açdığı canlı yayım əsasında hazırlanıb. Videoda şəxslərin üzləri bağlanıb, masada olan içki məclisində iştirak edən gənclər və yaxud xarici ölkənin vətəndaşı ola bilər. Amma və lakin videolarda içki var, məclis var, əyləncə var. 20 yanvar gecəsinə zidd olan hər şey açıq-aydın ortadadır. Bundan sonra özünü Papaq Lounge-ın sahibi kimi təqdim edən bloger Hüseyn Əzizoğlu özünü Instagram səhifəsində video paylaşaraq bildirib ki, güya məkanda heç bir musiqi olmayıb, məclis keçirilməyib. Papaq Lounge 19-undan 20-sinə keçən gecə fəaliyyətini dayandırıb. Hüseyn Əzizoğlu ya gecikir, ya da tələsir. Biz onu qınamırıq. Çünki onun yaşı 20 yanvarın nə olduğunu dərindən dərk etməyə yetmir. Hüseyn Əzizoğlu dünyaya gələndə xalq 20 yanvar şəhidlərinin 5-ci il dönümünü qeyd edirdi. Məktəbə gedəndə isə 11-ci illiyini. Sadəcə xatırladırıq ki, 20 yanvar TikTok üçün kontent deyil, 20 yanvar storylik gün deyil. Bu gün hüzün günüdür və bu gün hüznə hörmət etmək hər kəsin borcudur. P A P A G M U S I K H A L L. Nə oldu? Çayxana. Ay, yerə soxum sizi. Davay cəhənnəm olun. Əgər Hüseyn Əzizoğlu israrla iddia edirsə ki, heç nə olmayıb, bu böhtandır, video yalandır, buyursun, meydan açıqdır. Canlı yayım görüntüləri var, videolar mövcuddur. Sübutlar ortada, masaların üzərindəki içkilər də tən ortada. Hansı formada istəyirsinizsə araşdırılsın. Əziz Hüseyn Əzizoğlu, 20 yanvar günü belə hallara yol vermək Instagram, TikTok videosu çəkməyə bənzəmir. Bu xalq hər şeyi unuda bilər, amma şəhidlərini heç vaxt. Qeyd edək ki, hüquq mühafizə orqanları belə davranış sərgiləyənlərlə bağlı mütəmadi profilaktik tədbirlər keçirir. İnanırıq ki, bu hadisədə qanunvericiliyə uyğun olaraq araşdırılacaq və lazımi tədbirlər görüləcək. Video qeydiyyatı aidiyyəti qurumlara təqdim etməyə hazırıq.